Xoş gördük hər bizi dəyərli müştərilərimiz. Xırdalan şəhərində ən iri bina evi çəkib təqdim edəcəm. 164 kvadratdan ibarətdir bu mənzilimiz. Kvadratına görə ən iri bir mənzildir bu mənzilimiz. Sənəd kupçadır. Kvadratı 1268 manatdan və ən elit binasındadır. Heydər Əliyev prospektinin üstündə ipoteka yararlıdır. Mənzilimizin qonaq otağıdır. Hardasa tək elə qonaq otağımızın ölçüsü 40 kvadratdır. Mənzil özü yer çəkən skvaznoy bir mənzildir. Mərtəbədə, hündür mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Mənzilimizin foyesidir. Kermaqran hissələri isti poldan ibarətdir. Birinci yataq otağımızı çəkək təqdim eləyək. Zövqlü və bahalı bir təmirdir. Parketdəndir. Birinci növ parketdəndir, bahalı parketlərdəndir. Mətbəx hissəsi girişdə sağda. Mətbəximiz geniş. Mətbəximiz var. Bütün mətbəx mebeli hamısı quraşdırılıb, qaz peçə aspiratoruna qədər və eyvan hissəsi Heydər Əliyev prospektinə baxır. Deməli, yaxınlığında məktəbidir, bağçasıdır, parkıdır, tam yaxınlığındadır və burada foyemiz yerləşir. Sanitar qovşaqlarımız ayrı-ayrılıqdadır. Burada yerləşir. Birinci sanitar qovşağımız. Bütün aksarları var, gir yaşa bir mənzildə. Burada da hamam otağı. Hamam otağında da ayrıca bir sanitar qovşağı var. Duş kabininə, moydadına qədər hamısı quraşdırılıb və keçək digər yataq otaqlarına sizi tanış eləyim. Burada ikinci belə bir yataq otağımız və sonuncu yataq otağımızdan sizi çəkib təqdim eləyib və burada da ikinci eyvan hissəsi binanın ön hissəsinə baxır. Burada həm çamaşırxana kimi də istifadə eləyə bilərsiniz. 164 kvadratdan ibarətdir. Kupçu əldə ipoteka, dövlət ipotekasına tam yararlıdır. 208 min. Bina haqqında da sonda məlumat verim. İkidə Sigma lifti, yeraltı kimi yerüstü parkinqi, ehtiyat su anbarı, 24 saat mühafizəsi var. Kimə maraqlı olsa bizimlə əlaqə saxlasın. Bugünlük bu qədər. Sağ olun, var olun.